Məncə Avropa tərəfə meyl etsə yaxşıdır. Onlar bizə meyllənməlidir, biz onlara yox. Məncə Avropa tərəfə. Может быть, Avropa mı? Lütfən kim Rusiya? Ruslardansa qoy Avropa olsun. Avropa mən inanmıram. Ya məncə Avropa tərəfə meyl etsə yaxşıdır. Yəni çünki Rusiyada məsələn mənim əmim yaşayır. O danışır rusların həyat tərzini. Yəni orada ailə dəyərləri, yəni elə bir normativ ailə dəyərləri yoxdur. Çünki mən özüm ailəyə bağlı insanam. Yəni bizdə boya-boya mentalitetdə xoş olan tərəflər və digərləri nəzərə alsa bizdə də ailə dəyərləri daha yaxşıdır. Yəni içki səviyyəsi də yüksək deyil, alkoqol səviyyəsi. Məncə Azərbaycan özünə aid, özünə dəyərli olan hər şeyi özündə saxlamalıdır. Avropadan ən yaxşı keyfiyyətləri, Rusiyadan ən yaxşı keyfiyyətləri götürməlidir. Yəni, qoy Rusiya və yaxud da Avropa bizimlə ayaqlaşsın. Düzdür, onlar inkişaf etmiş ölkələrdir, biz inkişaf etməkdə olanıq. Amma yenə də düşünürəm ki, özündə, öz dəyərlərinə sahib çıxsa daha yaxşıdır. Avropaya yönəlmək üçün bizim hər işimiz ona uyğun olmalıdır. Axı biz Avropadan bizi deyirlər yönələk. Ancaq biz elə səviyyədə yaşayırıq ki, məncə, şəxsən mən özümdən deyirəm, istəmədim o Avropanı. Heç yeri meyilləməzəm. Если здесь останется, то лучше будет, да, чем куда-то пойти или что-то делать. Лучше здесь останется. Вроде, может быть, Avropa lütfə, чем Россия. Səbəb nədir, məsələn, Avropa? Tam, qəq vəm səqəcək. Orada, məsəl üçün, orada inkişaf daha çoxdur, məsəl üçün, Rusiyaya baxanda da. Hər halda, müasir inkişafla məncə Avropa tərəf daha çox görəlməli. Məriyər. Məriyər ki, Avropa ilə Rusiya fikirləşmədilər ki, o barədə onlar bizə meyillənmədilər, biz onlara yox. Bizim onlardan asılacağımız yox, 5-də alacağımız yox, 3-də verəcəyimiz yox. Belə bir respublikanın bütün sərvətləri var, gözəl insanları var və hansı tərəfə meyilləyməkdir ki, bizim prezidentimiz var, siyasət də o qurur, biz də ona baxıb işimizi görürük. Də nə vaxta kimi harasa meyillənməliyik ki? Yaxşı olar ki, elə Azərbaycan öz sözü dünyada artıq desin, kifayət qədər tanınırıq, Allaha şükür. Amma Ruslardansa qoy Avropa olsun. Azərbaycan mənim fikrimcə elə Azərbaycan olaraq qalmalıdır. Yəni ki, öz millətimizlə, öz qayda qanunumuzla, dədə-baba adəti ilə necə var elə də qalmalıyıq. Avropaya da yəni təbii ki, yaxşı tərəflərindən meyl etsin. Xüsusən incəsənət tərəfləri falan. Məsələn, bizdə adi küçə musiqisi məsələn heç zəif inkişaf edib, inkişaf etməyə də yəni məlli səbəblərdən imkan vermirlər. Yəni nəyisə, hansısa ölkədən nəyisə götürsə təbii ki, yaxşı tərəflərini götürmək lazımdır. Ona görə mən Avropa üstünlüyü verirəm. Məncə Avropaya daha yaxşı olardı. Niyə? Nə bilim, Rusiya, indiyə qədər Rusiya tərəf meyllənmiş, yaxşı bir şey olmayıb da. Ona görə. Məsələn, məsələn, hər şey bərbaddır. Rusiya tərəf yönəlsə daha yaxşıdır. Niyə? Əvvəldən bir olmuşuq da, dövlətlər birliyindən bir olmuşuq. İndi də ora yönəlsək daha yaxşı. Rusiya tərəf. Çünki bizim 3 milyona yaxın vətəndaşımız da oradadır. Orada da onlar üçün iş yeri açılır. İşləyir, iş adamlarıdır. Həm də ki, çoxlu gəlir də Azərbaycana göndərirlər. Avropaya tərəf. Nə üçün? İnkişaf baxımından, ən azından təhsilimizdən. Məncə də Avropaya tərəf meyillənməlidir. Səbəb odur ki, Rusiyanın özəli tam inkişaf etməmiş ölkədir, məsəl üçün. Problemlər var dövlət strukturlarında, ona görə. Avropaya tərəf. Niyə? Ona görə ki, Ruslar hələ bu vaxtıcan Azərbaycanı saymıyorlar, saymayacaqlar da. Onlarda hegemonluq var. Avropada yəni çox bir arası demokratiya var. Rusları görürük, daha Ukraynanın başına nə gətirir? Ondan artıq nə istəyirsək? Avropa ancaq. Rusiyaya getdiyi gördük. Xeyr, xeyr. Elə özümüz kimi olsaq daha yaxşı olar. Düzdür deyirlər, Avropada budur, budur, budur. Gətirin, çatdırın bizim maaşlarımızı da Avropa səviyyəsinə də. Əgər otsa. Rusların yanında olmuşuq da bizdə, neçə illərlə. Avropa tərəf. Yəqin ki, Avropa tərəf. Avropada hansı əsaslı sənədlər görürsünüz? Məsələn, qanunlarına görə. Sadəcə qanunlarına görə. Yəni, dövlət verdiyi qanunları yox, hər bir insanın özündə o qanun olmalıdır. Ancaq. Yəni, biz özümüz riayət eləsək bütün qanunlara,
Mən inanıram ki, nə polis, nə də başqa bir dövlət işçisi heç lazım da olmayacaq. O qədər ki, bizdə var onun. Valla onun hayrını olan sanırım Azərbaycanın Avropaya taraf olması. Amma Rusya ilə də ilişkilərini kötü yapmaması lazım. Çünki kültürünüz oradan geliyor. Uzun yıllar beraber yaşadınız. Hər iki tarafda mühəlləməsi lazım.